insanlar. Neçə yaşın olardı? Haradasa belə paşlı nurulan boyda olardım, olmazdım onunla. Belə 5-6, belə təxmini 7 yaş şərəfələrində. Belə özümlük dördü, özüm nasıl gördüm oğlum, belə özüm nasıl dördü, görəcəm hop, getdi. Dəftərə, ruçkaya, kitabı ehtiyac yox, edilə yazdı hazır. Bəli, bircə dəfə, artıq yox. Bircə dəfə baxırdım, çətin bircə dəfə lazımdır mənə. Görürüm onu, fiso, getdi ömrümün axırına canım mənə. Nə qədər onların kitabçası, kitabı siyasi çıxmamışdı, yox idi. Dedim, bədə bax, balaları, bədə bağlar. Dedim, mən olmasam siz nə qayrarsınız? Dedim, mən olmasam siz neyin yersiniz? Hansı rayonun seriyası nə ilə indi? Dirdim, tıp, bu seri ilə. Fikirləşmədən. Görmədən, onu işlədim. Fordun yadımdadır, 12697 fiso. Mən Allah haqqı bilmirəm, onları şəxsən mən bilmirəm o nömrələri, bu maşallah hamısın. Elə desən üzvənə də sayar ha. Otuz iş deyə bilərsən həmə oğlum. Kürdəmir rayonunun seriyasıdır. Ay maşallah. Naxada. Yaxşı, 45 arabalar. Mincə çevirin seriyası. Allah, mən bilmirəm ki onları. Sonra, məsələn, 60 var. Bəli, Tovuz rayonunun seriyasıdır. 65? 65-də yardımlının seriyasıdır. Maşallah, 13 aradı. Mən bəq içəri dedimsə, heç bir rayonun seriyanı götürməyib. Maşallah, qardaş, o seriya yoxdur, bilməsin. Hamısı deyər bir-bir, maşallah.